Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintoseptum kanalındasınız və Kratos'un əyləncəli və əfsanəvi macəralarına davam edirik. Keçən bölüm burada qalmışdıq, mən sadəcə qırağa verdim qayığı, orada bir dənə də qayıq var. Və səs vermə nəticəsində belə qərara gəldim ki, oyunun dilini Türk dilinə qoyaq, çünki çoxluq elə istədi. Çoxluq Türk dili istədi. Əslində çoxluq Türk dili və ingilis səsləndirməsi istədi. Sadəcə olaraq ingilis səsləndirməsi mənim üçün biraz çətin olacağından rus səsləndirməsini qoymuşam. Çünki kifayət qədər çox adam rus dilində də izləyir, bir çox adam Türk dilində də istəyir. Ona görə nə şiş yansın, nə kebab, biraz ondan, biraz bundan. Ortaq məxrəcə gəldiyimizi düşünürəm. Məncə belə davam eləyəcəyik bir neçə bölüm. Səs vermə bir neçə bölüm davam elədi. Həmin o səsləndirmə, səs vermə bitdiyi müddətə qədər gələcək bölümlər, hamısı əvvəlki səsləndirmə və dillə gələcək. Artıq bu neçənci bölüm gedir? 10-cu bölüm. 10-cu bölümdən etibarən isə keçirik Türk yazısına. Başlamamışdan əvvəl bilirəm ki, bu xiyarla dalaşacaq, ona görə bura gəldim. Bıyk. Niyə? Ayda, 5-ci səviyyə. Diyan, o xiyar necə boyamadı? Olmaz, olmaz. Gözlə bunları bir-bir öldürək. Şo? Bu sonuncuydu. Bilirəm. Gəl bir dənə bunu açaq. Əslində bu arvadın evinə girişdi, prosto hələ girə bilmirik də, çünki dalaşmışıq. Görsəz hamısında qıfıl var. Amma məncə sonra girəcəyik. Bu nədir bu arada? Bununla dalaşmalıyıq məncə, çünki başqa yolu yoxdur. Bu xiyarın duruşundan hiss olunur ki, bu dirilib bizim peçimizə odun qoymaq istəyəcək. Gəlin, aha bu nədir? İşıq adası. Deyən, nə işıq adası? Buranı nəzərdə tuturuq. Yox, ala, bu yuxarı dünyadayan, bu yuxarı çıxmalıyıq. Bəlkə bura necəsə? Yox, dirilmir. Qəribədir, onda gəlim görə bura çıxır, çıxır. Dən çıxar yuxarıda burada nə var, belə maraqlıdır. Ya, biz ora getməliyik, o iki dənə adam heykəlinin arasından keçməliyik. Amma keçərik də, onsuz da tələsmirlər, heç ara durub gedəsi deyil o heykəllər. Və burada... cındır cücələrdən biri buradadır. Gəl buraya, gəl amıq, gəl. Sən elə lazım idi mənə. Skladda olan pençey yay geliştirməsi. Pençey yay nədir? Göğüs zırhı. Oh! Oy, bu nə dala? Uf! Uf! Alevli mağma obuzları savunma ilə qüvvəti artırır. Bu da çox artırır, amma bu dolum sürəsi də artırır. Bu qüvvə, savunma, uyda, bu çox möhtəşəmdir. Amma tütən köz lazımdır buna. Tütən köz nədir, la? Tütən köz nədir? Belə şey var, belə resurs var. Açdığımız alov dünyasındadır yəqin bu, hə? Amma bunu aça bilirik, uyda. Bu ondan daha yaxşıdır. Uf, buna bax, ancaq artırır, ancaq artırır. Runik cücə omuzluğu. Dedim, nə gülməli bunlar. 30-12-2 26-12-6. Uf, bilirsiniz nə qədər artırır bu? Gəlin bunu düzəldək. İmal et. Aha, imal et düzəltmək də. Kuşan, elə sırazı kuşan. Kuşan yəqin əyinə geyin deməkdir. Bilək zırhı. Runik cücə zırhı, ha? Bu... Bu da qəşəkdir, bu da pis deyil. Məncə bunu götürək. Geyin, sırazı tax əninə. Kuşan. Qəşək. Bel zırhı. Runik cücə
Aha. Bu qəşəng olmadı. Bax minusa getdi bax. Bax ləzzət eləmədi bax bu. Cücə. Atreusun zırhı. Nişan alınmış atış, yaylı mateşi, üstün döyüşçü, gelişmiş darbələr, zayıflığı açığa çıxarma, sağlıq taşı yardımı, sağlıq taşı artışı. O, bu yaxşı şeydir. Düzəlt bunu. Düzəlt. Bizdəkindən daha yaxşıdır. Davay, geyin bunda. Kakrasa təzə paltar almış oldum. Uf. Nə uf eləyirəm? Heç nə yoxdur orada maraqlı. Bundan da heç bir yaxşı deyil. Sata nə bilirik? Satın A. Mən satın aldım. Sat. Sat. Bu nədir? Sat. Lazım deyil. Bu nədir? Pullu odaq bel koruması. Sat. Pul lazımdır mənə. Atreusun zırhı köynə paltardır. Sat. Əsərlər nə əsəri? Maska. 2 dənə maska. Aha bu nədir? 1700. Gəmi başı. Gəmi başı məndə nə gəzir? Bunları satmıram. Bunlar lazım ola bilər. Bu nədir? Üstün diriliş tarışı. Bu lazımdır. Bu nədir? Kaynaqlar. Ah. 100 dənəsini 100 dənəsini 5000'e sata bilərəm. Bilmirəm. Bəlkə nəyəsə lazım ola. Bəlkə nəyəsə lazım ola. Bunları düzəltmək istəyirəm. Gör nə kayfdır bunlar. Kaç saat değilmiş ya, gözlə görün. Neyse, belə pis geyinmədi ya öz aramızdı. Diyan ha, biz onun için gelmemiştik Diyan. Pençe yay bunu nəzərdə tutur yəqin ki. Uff, 45 min nə də. Uff, böyrəyim ağırda var. Bu, yaxşı. Getdik. Buradan ara çıxırıq. Çıxaq görə yuxarıda nə var? Bəlkə faydalı bir şey oldu. İndi daha güclü, indi daha qorumalıyıq. İndi canımız daha az getməlidir hər şeyə. Görək. Güclü adamların şapalağına ölmürük. Ha hara? Ha bura. Bu ne daha? Bura harada la? Aç görüm. Qəşək. Bunu bildim. Aha buradan düz aşağıya gedə bilərəm. Ha? Cücənin yanına düşür bu. Buradan gedir. Keçiş yoxdur. Keçiş nə də? Keçiş. Keçiş nə də? Keçid. Bula, türk dilinə qoyandan sonra gördünüz nə günə düşürəm. Aha, bura harad belə. Bu nə kədərli mahnı deyilə bil, öləcəkmişəm kimi. Valkürlər könseyi, könseyi nədir? Nəyis. Burada görülməli şeylər var deyir, hə. Rəylər, onsuz da alt yazı var deyə artıq başa düşürsünüz də nə yazılır. Yəni, mən tərcümə eləməsəm belə başa düşürsünüz. Və orada balaca cındır Odin'in quşunu görürəm. Yox, niyə? Az qalır. Quşa dəyir axı, mən görürəm buradan. Nəysə, oyunu loxlamaq istəyəndə alınmadı da, oyun özü mənə loxladı. Nəysə, məcbur gedib bir də Odin'in o quşunu öldürməliyəm orada nə vaxtsa. Və bura nədir? Ayda, bura niyə belədir? Hiss eləyirəm ki, buranın nəsə poxu var. Buna baxın. Otururlar, bax. Buradan qalxmaq olur. Ayda, hiss eləyirəm burada nəsə pox olacaq. Buna bax. Bu nə yerdir, deyir? Ha, ola bilərmi? 8 dənə oturacaq. Soğ, qısa danış görüm nədir bu? Yadındadır mı bura nədir? Deyir bilmirəm nə var idi burada ama çox vacib idi. Burada vacib, qiymətli işinə yoxdur. Məncə də işinə yoxdur qırmızı. Nəysə bunu da açsaq bu da bizə lazım olacaq. Deyir saxla samanı, gələr zamanı. Bura nə vaxtsa qaydacaq məncə. Məncə. Çünki bura belə boş-boşuna mənasız qala bilməz. İnana bilmərəm də yəni. Ona da yuxarıdakı balta. Ha, heykəllər. Odin'in başıdır yəqin. Odin'in təpəsidir. Gedək qalxaq qayıdaq heç nə. Boşuna... Boşuna yox, əslində. Buranı tapdıq, xəritəyə saldıq. Yəni bura lazım olacaq bizə. %100 əminəm. Buralarda nə var? Aha. Qəşək. Qəşək. Yuxarı tərəfdən atmalıyam ki, partlasın sandığı götürüm.
Bunu ancaq uşaq başa düşə bilməzdi. Bax. Sadəcə buradan düşə bilmirəm. Təzədən qayıtmalıyam bura. Yaxşı. Ağzından bir dənə sandıq gəldi, götürdü. Daha sonra bir dənə yox, bir dənə böyük sandıq, iki dənə də xırda. Bu sandığın içindən çıxan materiallar sayəsində o boyda güclü paltarlar düzəltdik də özümüzə, yəni. Bax, havadan gəlmədi ki o boyda resurs. İndi resursun adları da türk dilində yazılıb, bilmirəm hansı resurs nəyə işə yarayır. Prosta yığıram da indən sonra. Gedək. Bu nə da? Balıq? Nə gəzir ala balıq burada? Bu hə, buralar suyun altındaydı axı. İlan çıxanda, ilanı hər dəfə tərpətdikcə su daha da aşağı düşür. Buradan belə, buradan da aşağı düşürük yenə o cücənin yanına. Niyə düşmürük? Niyə? Hə, şöyle indi düşürük. Bir də kimdə axot mu var bir də oraları təzdən düşməyə? Yazıq Fafnir. Fafnir kimdə ola? Fafnir. Hə, bu iş missiya vermişdi ki, get Fafnirin skladından nəsə gətir mənə. Fafnirin skladına da, sənə də. Amma öz aramızda o birisi dünyaya gelib ziyaret eləmək lazımdır. Yəqin ki, növbəti bölümü onu eləyərəm də. Gedim o ziyaret eləyim skladı zadı, bir də o qırmızı dünyanı. Düş görüm. Yaxşı materiallar var görürəm orada, belə əfsanəvi paltarlar düzəltmək üçün. Gel belə. Bu arada seriyaya sonradan qoşulanlar üçün qısa bir özət təkrar. Oyunu mən almamışam. Oyun çox bahadır. Oyun mağındır. Mağ alıb. Mağ varlıdır. Mağ oligarxdır. Mağ deputatdır. Ona görə də elə deyim, bir növ ondan ödül çalmışam türklər demiş. Elə mi deyirlər? Nə deyirlər? Kiraya götürmüşəm oyunu. Kiraya dediyimiz prosto elə bir yükləmişəm, oynayıram oynamayanda. А куш хардайда, кушун агзына пок. О, это была запредельная жестокость. Ана куш. Будто брак с ним не был карой. Фрея обошлась ему лучше, чем стоило. С ним она прошла через все возможности. Вот по раду шей давам элир. То есть хикаялерне. Aha, orada o mavi ışığı görürəm, o peçin odun qoymaq ışığıdır. Bölgə kəşf edildi, taş ustası kanalı. Oğraş deyilə bil, birinci sinif uşağı kimi oxuyuram türk dilində. Özə türk dili sözünü də deyəm, türk dili deyirəm. Sürətli şəkildə. Alt yazını oxuyursunuz da, o keçəl nədir, başın hekayəsi danışdığını tərcümə eləmirəm də, onu da başa düşürsünüz. Bunu artıq əvvəlki bölümdə izah eləmişəm. Ki o Freyanı tilsimlədi, Freya indi dalaşa bilmir heç kimlə və burada döyüş var. Nə Gulvik ala? Sən tez itirdin bu dünyanı. Sən yaşayanlar insanında yaşayan... Məni Gulvik çağırır. Gulvik nədir? Erməni adına oxşuyur. Gulvigi topla. Sümüklərini götürməliyik onu. Fu. Gulvikin büyüsü deyir, sərhədsizdir. İtirdiyin adamları qaytara bilər. Haddi, nətər? Sənin acını hiss eləyirəm, deyir. İnan, onun sehri ölü və həyat ölülər bilət. Özünüz başa oxuyun altını. Oğul, biz gedirik. Nədir, umudun anatomisi. Gölləyin kemiklərini geri al. Ala, Gulvikin sümükləri... Bu nə dala? Uy da, bura haralarda ala Gulvikin sümükləri? Buraya qayıtmalıyam təzdən, bura getməliyam. Ay bilə, sənin Gulvikin ağzına pox, sümüklərini gətir Gulvik, səni mükafatlandıracaq. Gulvikin də sənin də ağzına pox, işə salcın mən durduq yerə. Onu rədd eləyə bilirəm misiyanı. Rədd eləyərdim bir yolluq. Yoxsa Gulvik, ha Gulvik. Aç görün bu nədir, bu ara gedirik. Aha, deyir bu... Aha. Ay bülə. Əb, bu ilə dalaşmışıq, elə bir danış. Elə də dedim ki... Götünə. Şart! Oy. Oh, olmaz elə.
Dion, qara elflər. Qara elflər. Bu dünyada nə itiniz azıb sizin? Oh, oh. Olmaz elə. Oy, oy, oy. Gəl onda belə-belə eləyək də. Şak, şak. Bizim gücümüz artır, ona bax. Daha çox şey eləyirik, bax. Daha çox can aparır. Qəşə, bir dənə. Bu bir. Vakanina, hə, Vakanina. Sənin Vakanina. Bunun ağzından keçirirsən, üfsio. Başında sən əsir getdi. Uf, kayf. Ən dəhşətli hələ ki bunun ölümdür. Şart, şu, şart. Aa, deyən biz parta gücündəyik hələ. Davay, bunu da belə. Siz bunların hamısını məhv eləmişdi axı. Bu nə əcəb bunlar bu dünyadadır. Xayiş. Ədi, Qulvikin ağzına poxta demədiyim. Bu nədir? Gertik gümüş. Hə, bu gümüşdür, prost. Aha, qəşə gölgə sembolü. Aha, bu nədir? Hə, bu Sparta şeydir o. Spartan poxu. Aha, gedək, gedək, gedək. Gedək, buradan minək bunun içinə. Qulvika, Qulvik düşüb bayaqdan uşaqda ki, gəlin o Qulvikin simirlərini tapaq. Anamızla danışaq. Anan ölü var kişi sənin. Kimlə danışasın? Bu nə xüsusi daşdır? Axtaracağımız daş haqqında danışır. Tamur adlı bir nəhəng var idi. Həqiqətən nəhəng idi də nəhəng. Boyuna baxmayaraq ən yaxşı daş kəsən idi. Həvə istəyirdi ki, oğluna ötürsün öz bazarını. Amma Hrimtur onun oğlunun qəlbi daha çox döyüşlə döyünürdü. Nəysə, dalaşdılar. Və daş kəsən öz oğlunu vurdu. Utancından o həmən Tamur... Aha, nə qəşə hikayədir. Он привлёк внимание именно того, с кем ему не стоило встречаться ночью далеко от дома. Тора. Aha. Что было дальше? Увидишь. Aha, görəcəksən deyir. Bu deyir ki, Mimir deyir ki, bir dənə daş qıran daşçının daş qıranı hekayəsini danışdı. Haşın əsəbləşiblər. Atası oğluna öz işini ötürmək istəyirdi. Oğlu da döyüşçü idi. Atası əsəbləşdi, oğlunu vurdu. Oğlu da qarşıcı getdi evdən. Nəysə, atası utancından getdi oğlunu axtarmağa. Gəldi mid, elə gəzə-gəzə gəldi Midqarda düşdü. Gecə də Thor'u gördü. Thor da görülməli ən son adam idi də. Və deyir, sonra nə oldu? Sonra görəsin, deyir, nə oldu? Nə oldu ki, sonra? Ay, blə, Thor onu öldürüb. Da. Когда Тамур пал, он раздавил своим телом поселение тех, кто поклонялся Ньорду. Ньорд, Ньорда сытайış eləyəndən köyünə yıxılıb birbaşa deyir öləndə. Ayda, Thor öldürüb bunu. Buna bax, baltaya bax, gör nə boydadır. Uyda, bu nə dala? Gedək. Gedək, gedək. Nəysə, Thor öldürüb bunu, buna baxın. Ayda, nə pis ol bə. Yeni yer bulundu. Qəşək. Bölgə kəşf edirlər. Küzey Rihtimi. Ölü dev incələ. Ölü devi incələməliyəm, niyə? Keçidlər bağlıdır, çox pis. Qaydardım, bir iki missiya keçərdim, o da ev yox. Bu nədir? Gizlin qapı, qəşək. Bunu da aç görüm. Daha doğrusu yaddaşa yaz xərtiyə. Aha, 7 dənə otaq. Oy. Buna bax, babat can aparır. Buna bax, gücləndirmişik əməli başda özümüzü. Yadınızda da keçən əvə bundan dalaşanda. Döyüşdük, döyüşdük. Yoxsa bunlar zəifdir. Aha.
Aha, bizim canımız da az gelir. Aha, bunlarla sağa sola kaçmaq sərf eləmir. Aha, iki dəfə vurur ha. Kör ol. Get. Все, öldürdük. Да, самый кончик. Очень-очень большого резца. Aha, bir dənə daşdı. Daşı kəsmək üçündür mü, nədir mi, bilmirəm. Onu ha, ondan götürməliyik. Partlat görün bunu. Qəşək. Götür görün. Bu da a, belə fırlamalıyam. Ha. Ha! Xiyar sənəsən. Bir də belə get, orada sandıq görürəm. Küçüyə bax, əlimdə tuta-tuta xiyar part vurdu, şeyi saldı. Əslində mən əlimdə idi düyməyə, nəysə də. Çünki həmişə F düyməsini vururam. Ona bax, daş yox olmur. Part deyir, sonra təzdən ona bax. Təzdən qızır. Nə mala. Nə qədər şey daşdı. O nədir? Sağlam Svart Fame çeliği. Çelik nədir bu arada? Neyse, başa düşməsəm də olar indən sonra, onu da bilirəm də. O, bir dənə də gizlin qapı. Tamur был ледяным великаном. Его предсмертный вздох заморозил всё вокруг. Aha, Tamir deyir buz velikanı idi. Velikan dediyimiz nəhəngi. Ona görə də ətrafda hər şeyi dondurub. Yıxılanda, ölməmişdən əvvəl. Son nəfəsindən. Atrey, ко мне. Atrey, yanımə. Atrey, yanımə. Yəni, düz gəlmişəm, hə. Gəl. Böyle şeylərlə dalaşmaq istəmirəm, hə. İmkan varkən qırım. Ya belə deyim de, əgər döyüş qaçılmazdırsa birinci zərbəni vur, Putin demiş. O, bir mimi. Yox, o onun sözdür, mən deməmişəm. Nəysə. Bu nədir? Runik əjdər dərisi omuzluqları. Nə, məni də göstər görüm, hə. Əjdər zat, ay yox, əzəyimiş, hə. Runik şeydir, amma Diyan. Diyan, bizim paltarımızda boş yer var bir dənə. Haznələri git. Ayda, haznə sözünü ömrümdə eşitməmişəm. Savunma, savunma, can, runik, can, şans. Gölgə simvolu. Bu nə verir ki, mən şans verdi. Hə, şansı nə inirəm ki? Yox, şans lazımdır. Hər bölüm deyirəm, məndə olmayan şey azından oyunda olsun. Sadəcə olaraq, burada güclü bir şey görmürəm. Gəlin, Alfeyn parça kalbi. Bu lazımdır bizə. Nəysə, bunu götürək də bilmirəm. Nisbətən normal bir şey oxşuyur. Uşaqda nə var? Uşaqda onsuz da bunu açmışıq. Sağlıq daşın təsir gücünü artırır o yaşıl daşları. Bir də yaşıl daşları arada bizə tapır uşaq. Bizim əvvəlki paltarımız amma biraz daha yaxşı. Bir üst səviyyəsi. Uydu ona qışı paltar. Ayda. Ucunu tap deyir dəmirin. Dəmirin. Demək ki, o başına girən şey ucunu kəsməliyik. Nəysə, babşim, bu Tamirdir. Bunun yekəliyinə baxın. Qabaqda düşmən var. Ay, çinə bəhməz. Dalışacaq? Yox, gedib tanış olacaq. Vaxt keçirəcək, əylənəcək. Nə dəyidir başından? Döşə. Üç. Ter, mən hazıram. Mən hazır deyirəm. Müəyyənləşdə hazırsan ya, yox. Ərgən zatsan sən bilmirsən. Şart. Mən bir dənə səsləndirməmi görürsünüz. Şart, şurt, zırt, pırt. Döyüş səsləndirməsi. Digit. Sağlı taş effekti. Aha, yenə var, hə. Döşə. Döşə. Ay, sağ, qova belə keyləşsin. Bir dənə də belə şart. Bir dənə də belə şurt. Bir dənə də belə. Ay, alınmadı. Azından belə elədi, yaxşı.
bu nədir? Nədir? Hə, necəyəm? Daha yaxşı olmuşam. Uyda, Kratos da tərifləyərmiş bizi. Əslində, əvvəlki bölümlərin birində də tərifləmişdi. Nəsə, bu gücü açandan bəri çox peşmanam, çünki gəlirəm, riski dayanıram, xiyar özünü fırlayır, durur, nəyisə, vurur öz havada özü başına. Aha! Kaplamalı run dokuyucu biləklər. Çox 5-ci nöqtəvə lazım deyil. Aha! Burada bunu görürəm. İşarə lazımdır 3 dənə. Deyən, yuxarı baxan lazımdır. Deyən, bu hara itdi, hə? Bu düzdür mü? Hə, düzdür, birini açdıq. Orada sandıq zat görürüm, yaxş. Gözlə, birini tapdıq. T düyməsini vur, bu nədir, buralarda nə var? Buralar qırmızıdır hər yer. Yəqin ki, bu bunun donmuş qanıdır. Hə, ayda, donmuş qanıymış həqiqətən də. Buna qeyri-adi bir məntiq lazım deyilmiş əslində, onu bilmək üçün. Aa, gördüm. Bax, görürsünüz yuxarını. Bunu bırax. Partlat onu. Düşsün aşağı. Bu bir. İkincisi bu nədir? Qəşək. Bu mu lazım idi bizə işarələrdən? Yox, o deyildi. Lazım olan. Bir dəfən də vurmaq lazım. Budur mu lazım olan? Hə, budur. Püsov, qəşək. Bir də üçüncüsü lazımdır bizə. Üçüncüsü də... Bu da uşaq. Ay uşaq! Gəl, oxu, görüm onu. Oxu. Evet, efendim. В общем, burada New York'da sitayiş edirlər. В общем, New York'da ona görə də sitayiş edirlər. New York kimdir bilmirəm. Bilmək də istəmirəm. Amma yəqin hansısa Skandinav tanrısı da hələ ki bilmədiyimiz. Aha. Uhu, nə uhu? Nə var sənə? Gözlə, daş göz deyər. Mən nəsə hiss edirəm ki, onu aktivləşdirsəm. Uhu, nə uhu? Aha, görsünüz bir dənəsi də oradadır. Gəl bura görün bu. Gəlin birinci gedək orada sandığı açsaq götürək. Ondan sonra... Gedərik başqa şeylərə. Sücret xəttən onası da gedə bilər. Ayda, onun gözünə görəsən balta vura bilərəm. Nəsə, türklər demiş, canım çəkdi. Qətiyyən psixologiyam pozulmuyor və qətiyyən normal insanım, sadəcə... Aha. Gir görün burada. Nəcəb atıraya gəlir özünü soxmadı sırası. Həmişə arasa gedəndə gəlir özünü soxur yanına. Oh! Korucunun işarəti, əfsanəvi Efsun. Efsun nədə la? Hə, əfsanəvi tilsin deyəyin. Bütün balta hasarını, nə bilim, nəyini artırır. Gözdə görürüm, əfsun budur yəqin ki, gözdə. Ayda, burada yoxdur daş yeri, nəysə. Əfsun hanı? Diyan. Nəsə, tutmadım mən temanı. Bu balta. Bunu bildim. Efsun nədir? Yəni, bu bizimdir. Bu ən zorudur. Bunlar nəsə belə deçqi görünür. Deyən, gözdə görürüm. Efsun, Efsun deyir. Efsun hara düşdü bəs? Aa, yəqin bunun üçündür. Aaa. Gözdə, gözdə. Hazinələrə git. Hə, putanaba burada. Candan 3 çıxır, dolum sürü. Dur. Dur. Zorla qaldırıram biz xarakteristikamı, hələ üstəlik hansısa bir mənasız daşa görə aşağı salacam, tökülüb. Mən alov dünyasına getmək istəyirəm, bura çox soyuq oldu.
Nə tər soyuq olubsa üşürdüm də, yəni belə monitorun arxasından. Gəlin birinci bu daşı aparaq. Bu arada bilmirsinizsə bilməyənlər üçün deyim, T düyməsindən bu oxların növünü dəyişmək olur. İndi bunu mən demirəm sizə, edirəm özüm arada. Vuhu zad eləmə, peçimizə odun qoyacaqlar. Gəlin mənə qayd eləyim burada. Gəlin görək burada hələ də peçimizə odun qoyurlar, yoxsa güzləşmiş... Yox, qoymadılar. Diyarların tozu əfsanəvi. Diyar yırtıqlarının içində bulunan şəkilsiz bir maddə. Çeşitli tılsımların eşsiz özəlliklərini artırmada kullanılır. Nəsə bir cümlədə başqa... Artırmaq sözündən başqa nəsə başa düşdümsə ağzıma pox olsun. Gəlin davam edək. Bu mən gözünə balta ata bilərəm. Düşmədi. Biraz yaxın. Ooo. Oy. Nə qəşə, bir zərbi üçü də getdi. At kənara. Küçüyün keçsin. Gözlə göz. Ayda dən. Bölgə kəşf edildi. Tamurun kafası. Tamurun kafası. Ayda aşağıda nə var hala? Ora nə tər düşək? Hoppanırsan düşürsən. Есть идея. Bir planım var. Ты чем-то удивлен? Nasıl təəccüblənmisən? Даже Тор с Мьёльниром наперевес не пробился бы через этот лёд. Значит, Тор слабак. Будет занятно. Сын. Qardaş, səhv anlama, amma Toros çəkicinlə bir yerdə heç burdan vurub keçə bilməyəcəkdi aşağı. Buzun qalınlığına baxın bir dənə. Aha, xiyarın əlinə qalmışam. Aha, xiyarların əlinə düşmüşəm. Aha, aha, gözdə qaytar görün bunu. Bu da belə. Bizim canımız həqiqətən də artıb. Çünki bunlar əvvəl döşürdü mənə, 2 dara canımın yarısı gedirdi. İndi artıq elə də getmir. Yo, yaxşıdır. Babat gücləndirmiş. Bir dənə də belə. İpso. Uşaq həqiqətən də arada kömək eləyir də baba belə eləməklə, baş zad qatmaqla. İpso. Yenə var nəsə. Aa. Oo, qəşəng. Dalaşmağa material. Daha doğrusu silah gücləndirməyə material. Ayda orada ikincisini gördüm. Sən öl ikincisi var. Gedək birini döyək, birinlə o birisini döyək. Bacarsaq. Hə? Hə, alınır mı elə? Bax, belə eləyirsən, dalaşdırırsan. Dava, dava, dava. Ha, biri o birisindən zəif imiş elə. Vəsio, iki dənəsini döymək nə var ki? Bir dənə belə. İpso, ondan da qazımız qutarır. Oy, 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 elə eləmək olmaz axı. Dəyəm, mən belə eləmək istəyəm axı, elə eləməyim. Haqqıdan canımız çox da, öz aramız. Ona bax, bu zərbəmiz də güzləşib ha. Şak, getdi bir ya. Vəsio, kimsə varsa axı, hə, vəsio bu. İyi, vəsio. Aa, Sindri. Aa, ayda ildə bir dəfən, bir dəfən işə... Hə, verirmi? Salırmı o şeyi bizə aşağı? Gözə bunlar birinci yığım, material var burada bu boyda. Mənə o yekə trolldan lazımdır, yanında daş-daş yiyən yekə. Onu hər dəfə öldürəndən sonra silahımı gücləndirə bilməm. Sindri ilə döyüşdən, hə, bunun gözünə vurmaq istəyirəm. Hə, nə oldu? Oyda. Nəysə, buzun qalanlarına baxın. Bu buzu qırmaq. Yəqin ki, bizim... bizim Kratos 100% bu baltanı bu buzun üstündən vurmaq istəyir. Mənə tutdum da, yəni mən
Bilirsiniz de Kratos çok oynamışam. Kratos da ancaq belə gic-gic yox, belə crazy şeyler olur da götürüm baba, belə nəhəngi bir şeyi tərpədiyim, nə bilim, nəyin səsinə vururum. Sindri sağ olsun, Ayda ilə bir dəfən kömək elədi. Buna bax, burnunun qılları da qalıb, elə nəhəngin. Oyda zor ya, deyir. Baba döyüşdü zə, deyir. Al, tut. Hə, boşuna alma. Sən nə tərif görmədilər? Gizlənəcək yer yoxdur burada. Hə, o. O, mənim xalqımın xüsusi bacarığıdır. Baxışlardan qaça bilirik. Görünməz ola bilirsən? Yox, deyir, bəzən dünyalar arası... Dünyalar arası gəzə bilirəm, deyir, bəzən. Uyda. Amma əcdahalara işləmir, deyir bu. Qardaşın soruşurdu, arıqlıyı verəməmsən? Yeməyin varmı? Varmı? Varmış. Brok haqqında soruşdu, deyir. Çox içki gəlmirdi ki ondan. Qardaşıma vermişdin. Bilirdim onu deyəcəm. Qardaşıma vermişdin yenə baltanı. Bizi çatmır. Yaxşı gedək. Nəcə bala əlini vurdun baltaya, əvvəl vurmurdun. Elə gəlirdin, küt-küt belə düp eləyirdin üstündən. İndi sus. Belə önəmli. Ay, buna bax, qılıncın ucu niyə elə parıldayır? Bu indi nə ağardı ki, bir dəfən vurdu da şeyin üstündən. Nə oldu, gücücələrin şeyi artdı. Nə də bu işarəsi. Dax, gözlə. Pençaya geliştirmesi. Dur, vızqırt buradan pençaya. Bunu deyir. Pulum var, var. 45 min prosto uşağım mən şeyinə verəsi deyiləm. Yaxşıda, davay. Uş. Mənim siz nə lazımdır? Pəncə sadaq nədir? Yox. Bilək zırhını gücləndirməliyəm. Ki, bir dənə bundan versin mənə yer. Bir dəfən gözləndirdim. Yaxşı, kapat. Çox həvəsləmə, kapat. Balta, kabzası, topuzusu. Bu nədir ala? Topuzu, hə? Bel zırhı. Aha, gücüm azaldır axı, bu olmaz axı belə şey eləmək. Gizmi çox pis azaldır o. Mənə bax, belə bir şey lazımdır, göstərməsən, bax, belə bir şey. Tütən kükürt çənək kəməri, uyda, nə zor kəmərdir. Bu daha kayfdır, amma canımı alır. Nəysə, paltar hələ ki götürmürük. Paltar hələ ki götürmürük. 63 min. Hə, pulum çoxdur mənim. Bu nədir? Hə, bunları ala bilirəm. Yox, geliştirmək. Bu nədir? Sinmaranın közü. Yaxşı bir şey oxşamır. 12 bəxt. Bəxtimi təmiz real həyatdakı bəxtlə bərabərə gətirir ki, balta kabzası topuzu. Bu nədir ala? Bu nə sözlərdir? Can azaldır. 2 dənə can azaldır, amma şans artırır. Bu qəşəng şeydir, ha. Bu nədir? Bu qəşəng bir şeydir, ha, sizə deyim. Can azaldır. Nəysə, gəlin imal eləyək bunu. Bunu imal eləyək. Məncə daha yaxşı bir şeydir. Bu deyir, sağ düyməni vurub adamı öldürürsən, he. Düzdür, bizdə bundan əvvəlki... Deyən, gözə pəncə yayını inkişaf elətdirin bunun uşağın yazıq. Oyda, buna bax, daha yaxşı oldu. Ay, yox, heç ondan əvvəl baxmamışdım, yalan deyərim. Bizdə bundan əvvəlki buydu. Deyən, imirin nəfəsi yox. Buz patlaması yaratan avantaj düşüyü olasına yetkinləşir. Ağırlıq onarım kabzası. Bizdə budur. Bu da ölümcül can kabzasıdır. Balta ilə başarılı öldürüşlər sağlıq artışı verir. Yox, bunu qaytaraq. Nəyə görə deyirəm sizə? Bu yaxşı bir şeydir. Bu yaxşı bir şeydir. Amma bunun aktivasiya deyək də, bunun işə düşmə şansı daha çoxdur nəinki bunda.
Bunda sadəcə artışı verən avantaj yüksək olasılıqla, yəni yüksək şansla bu işləyir. Bunun da işə düşüb-düşməməyi bizim bəxtdən asılıdır. Bunda amma hər vuruşda belə deyim, hər ölümdə verir mənə o artışı. Ona görə bu daha faydalıdır. Вы уже добрались до склада Фафнера? Фафнерин депосына пох. Aha. Gəl bura görüm T düyməsi. Partak görüm nə edəcək bu. Ha, nə effekt verdi buna? Effektinə pox. Başa düşmədim heç nə. Diyan, deyəsən başa düşdüm, yox. Bu vuranda fırlanır. Aha, bunu sürətlə vurmalıdır uşaq deməli. Oh. Səbləşmə. Qəşək. Ehtiyatlı ol axı deyir mən bu mağazan buradadır. Sən mağazanın... Nəysə. Başqa nə var? Abi bu təzə şeydir öyrəndiyimiz. Orada deyir nəsə var, harda? Burada heç nə yoxdur. Yəni hara getməliyik? Harda nəsə var? Nədən söz gedir? Ha, planın nədir? Təxmin edə bilərsən? Yəqin boş-boşuna durub baxmamaq da. Necə gedəcəyik bəs? Baltanı aşağı salacaq da, məntiqini işə sal. Saqqala bax. Nə istəyir, hələ tapacam, təxmin eləyəcəm, mənə tökülüb. Sən bunu tapmaq üçün, təxmin eləmək üçün dədənin kim olduğunu və kimlərlə vuruşduğunu bilməlisən. Onu bilmirsən deyə təxmin eləyəməyəsən və burada döyüşə. Bu kimdə la? Sən kimsə la? Nə bax, oğraşdığa bax. Vooo! Bu nədə ala bu boyda? Oh! Bunu heç nə götürmür ki? Aha, mən kim vurur? Olmazaq eləmir. Kim hardan? Gözdə! Aha. Bir udaray, vəsə. Oy! Diyanala gözdə pis elədi bu, çox, çox pis elədi. Sən nə dillə danışırsan, hə? Vav. Ha, bunlar bu çağırır, ha? Oh! Diyanı ya, bunlara bax. Valla. İçində qaldı mı? Bu nə deyər? Ölüdür bu, diridir, nədir bu? Aha, bu. Oh! Hazır deyiləm, bəs. Bunu belə elə. Qəşək. Oh! Buna bax ya! Nə qəşək döyüşdü də, ləzzət elədi. Belə əsr kişi kimi döyüşür. Yolcu cırxı parçası, dəhşət yolcu qaniməti. Bu nədir? Allah, nələr verdim mən? Dəxris şeylər. Aha, burada nəsə görürəm. Bu nədir? Anladım. Mimir, burada da olmuşsan? Əvvəllər, hə, əvvəl olmuşam. Səfir kim olmuşam burada? Bıraq dana bunu. Hə, bu tərəfə aparım. Никак, парень. В том-то и трагедия.
Они не принимали участия в этом безумии. Но хуже труса Одина только кровожадный Тор. Aha, tema nədir? Sən demə, nəhənglər müharibədə iştirak eləmirmiş, amma Thor nəhəngləri hamısını başlayıb öldürməyə, məhv eləməyə. Bəli. Thor bizim bildiyimiz Marvel'daki o toppuş, şirin toppuş qəhrəman deyil. Thor burada çox cındır adamdır. Adam deyə yox, yarı tanrı. Bırax! Bırax! Mən deyəndə bırax, niyə baxmır bu? Gözə görüm. Hop. Buradan hara? Aha. Buradan da belə. O tərəf onsuz tollamağa yer yox. Hoppan. Aha. Buradan qalxmağa. Aa! Oh! Heç bunu görməmişdim. Qəşək. Silah üçün ağır runik saldırı. Menüdə bir dənə göstər görüm nədir budur. Buz lütfü. Ah, mənim də müəllimim var idi, adı lütfü idi, lütfü müəllim. Kanalıma baxmır amma yerində salamlar. Aha, yaxşı bir şey oxşuyur. Amma istifadə eləməyəcəm. Lütfü müəllim, silahınız yaxşı deyil. O, bura gələn şey. Artifakt daha doğrusu. Buradan belə gözə qayıtmağa yaxşı, okey, bu da nə deyildi. Hop elə buradan. Buradan ara gedirik. Sağa, sola. Aşağı. Aşağı. Buradan bu tərəfə. Yenə aşağı. Sağa, sola yor yoxdur. Bunun içində, ah, sandıq. Bir dənə sandıqdan ötür bura gəldim, hə? Zor. Gedək. Amma zəif. İçindən yaxşı şey çıxmadı. Çıx belə yuxarı. Buradan da yuxarı. Buradan da yəqin sola. Sağa. Buradan aşağı. Buradan o bir tərəfə. Hoppanmağa yer yoxdur. Yuxarı. Hə, yuxarı buradan. Balta. Hə, baltaya tərəf gedirik. Dedim də. Dedim də. Hə, bu uşaq dəryədir. Bu uşaq bacarıqdır. Hə. Belə olanda nə olur? Yəni nə ağarırıq? Yenə kristal. Mən də bilirəm, o kristaldır. Prosto kristalı ha tərəf eləmək lazımdır ki. Aaa. Aaa. Yaxşı. Yox! Şəhs yaradı yoxsa? Qəşək! Aha! Atsa qaldı! Oğraşdı. İpravda, kçimu nam tayitsa? Nada əsvobodit второй ремень. İkinci kəməri boşaltmalıyıq deyir. Yaxşı, boşaldaq. Gedə ikinci kəməri də boşaldaq. Mən isə bu sandığı götürüm birinci. Material. Aha, ikinci kəməri necə boşaldıq? İkinci kəmər hanı var bir şey? Gözlə bir dən baxım, görüm ikinci kəmər hanı. Aha, ikinci kəmər. Bu nədir? Mavi kristal. Nəsə işə yarayacaq. İkinci kəmər də o tərəfdədir. O tərəfə nətər gedək? O tərəfə nətər gedək axı? Ah. Vah! Vah! Gedək. Niyə yuxarı gedir, əgər bizə lazım olan şey aşağıdadırsa? Верно. И взрывных кристаллов рядом нет, так что это тоже не выйдет. О, оп. Остается расколоть лед. Но для этого нужно что-то непомерно огромное. Шага цатты. Шимда анладым. Анладым.
Bu nədir? Qəşəy! Ölü nəhəngin başına daha yaxşı mənzərə var burada. Aha, bura getməmişdən əvvəl amma. Gəl, biz sən nə eləyək? Ayda, yox, aşağı düşməliyik. Buradan vura bilməyəcək uşaq. Aşağı düşəcək deyəndə, yəni yerə salmalıyıq birinci onu. Necə eləyəcək ki, lazım olan? Necə olar ki? Aha. Если у тебя есть другая, то я слушаю. Deyir, necə eləyəcək ki, düzgün yerə düşəcək? Atası da orada nəsə ağıl öyrədir ona. Fikrimdən qaçdı bir anlıq. Aha, yuxarı çıxıb prosto orada ikinci kəməri boşaltmalıyıq, vəsə. Ax, vaxtlar var idi, Rodos kolosundan dalaşırdıq. Nə bilim, Atlantla döyüşürdük. Aha, deyir, bər tut. İndi əsas tema başlayır. Davay, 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 Kratosa bax. Ox! Oh! Yaxşı bir şey görünmür, yaxşı plan deyil də. Oh! Hoppan! Təbii ki, üçüncü attım işə yaramadı, sadəcə biraz aşağıya indi. Təbii ki, aşağıya indi. İndi biz siz nə eləyəcəyik? Buradan keçəcəyik içəri, içəri keçən kimi də oradan onu vurub salacaq yerə. Və salam, bu qədəm. Yəqin ki, onu isə biz artıq növbəti bölümdə eləyəcəyik. Mən sizinlə burada sağollaşıram. Kratosun inanılmaz əfsanəvi maceraları növbəti bölümdə davam eləyəcək. Növbəti videolarda görüşənə dək.